Keçən görüşlərimizdə bizim məkanın füsünkarlığı, ecazkarlığı, məftun edici gözəlliyi haqda məlumat vermişdik. Bu dəfə də bunu israrla təsdiqləyirik. Görünən dağa nə bələdçi? Baxın, qiymət verin, bəyənin. Arzularınızın zirvəsi olan övlad toyunuzu bizə etibar edin. Fərdi qaydada hər gəncimizin zövqünə uyğun olaraq dizayn rəhbərlik tərəfindən hədiyyə olaraq dəyişilə bilər. Hələ bunlar nədir ki? Şad günlərinizdə sizinlə görüşmək arzusuyla. Toy sizin, seçim sizin. Seçiminizi Çingiz Plaza ilə edin.